Günlərin bir günde bir yerde oturmuşduk, elə dostlarla əhatə olan bir gecə idi. Anar da geldi. Başladı məni deyir, ay sən necə belə qalırsan, ay sən necə cavan qalırsan. Qulaq as, dayan qulaq as. Uşaqlar, deyəcəksən, uşaqlar 30 dekabrdan yanvar ayının 15-nə qədər yataqda qaldım. Allah'a and olsun. Yoxdur ya. Allah'a and olsun Anar. 30. İlk dəfə deyişdirəm ki. Gözüm var yumu. Gözüm var. 50 yaşı var. Aha, doğru. Nə? 50 yaşı var. Bəs onda sən mənə bayaqdan niyə belə qaralamsan ki? Atamın canı yalandan danışam. Mənim 36 yaşım var. Mənə deyir ki, sən yaxşı qalmışsan. 50 yaşı var. Səndən yaxşı qalan yoxdur. Gəl mərzə girək. 100 fərzə girək. 50-yə 1 il qalıb. Heç 1 il də qalmayıb. Çox qalıb. Ümumiyyətlə bir şey mən deyim ki, 39, 49 yaş olmur da. Ya 40 olur, ya 50 olur. Ha, 45 yaş bu yalan danışır. 49 yaşı var. Onda 50-dir, artıq 50-dir. Mən Zauru tanıyıram, haradasa 20 il var. Aha. Bak 20 il bundan qabaq o 30 yaşı var. Bu cavan müəllimin ay Allah yaşı... gözüm deyir. Bir qada qalım demə. Vallahi bir sədaqət o... Rəşid qızıdır. Sədaqət Rəşid qızı ad günü dəyişmir. Hər il 29 deyirəm sədaqət. Qada qalım mənim Anar. O Anar 15 gün yatmağa fikrim yoxdur. Elə də istilik verir. Tərarət oyunda şəxsiyyət vəsiqəmi. Verin mənim şəxsiyyət vəsiqəmi. Şəxsiyyət vəsiqəsi. Gəlin belə qulaq asın. Gəlin belə eləyək. Bu kişi deyir ki 50 yaşıyor. Neçə yaş? Neçə deyirsən? 48, 49, 50. 47, 47 belindədir. Hə? 47 belindədir. Yox, aşağı. 47, 46, 47. Anar, nədən mərcə girək? Nədən? Aa, maraqlıdır. Hə? Nədən? 10 min manat. 10 min manat? Yaxşı olsun. 10 min manat pul alacağım bu kişidən. Neçə yaş? 1 yaş deyəcəksən. Amma bax, ha. Aha. Mən onu... Aha. Elə araşdıracam ki, ah, dibinə qədər gedib araşdıracam. Qardaş, baş üstə. Dəyişmisən, eləmisən? Vallahi yox. Olmasın, bəzi mən inanıram, dəyişər. Ay, qardaş, mənim 70 yaşım yoxdur ki, o vaxtlar salsovet, nə deyirlər, sersovet. Hətta get, gətir, görək, neçə yaşım var. Elə maksimum 10-15 yaşım. Sən söz atma, qulaq as. Sən neçə yaş deyirsən? Yəni, 47, 46. 46 47 üstündədir. Bayaq 50 deyirdin. Yaxınsan da. Onda məndə də 40-dır. Yaxınsan deyirsən. 47 48 49. Ey, daha bu nə oldu 40? 48-dən 50-yə qədər. 48-dən. Bax görsən baba ayırsa dilə. Hayır. Dinlə məni o vaxtı. Ay Allah, mən 15 gün yatmaq fikrim yoxdur yataqda. 15 gün. Sarı kanal o vaxt. Nə deyir? Yaxşı. Kanalından qalmasan. Sonra 93-cü 94-cü illərdə. Yox, başqa radiolar yox idi o vaxtda. Var, var idi. Məni dinləyin. Sonra kanal 95, 96, 94. Elə odur, odur. Ana. Sədaqət Rəşid qızı, bəstəkar, tanımış aparıcı. Yəni, hər il 29 tortun üstündə üflüyür. 10 il dalbadal ad gününə gəldim, dedim sədaqət, mən daha gəlməyəcəm. Çünki mən ucə bir 5 ilə 40 yaşımı üflüyəcəm. Sənki 29-dan tərpənmir. Ana, rahat ol, 74-cü iləm. Neçə eləyir? Hesablayın. 74. Şəxsiyyətimi göstərdim. Vallaha, 74-dən. Haradasan? Neçə? 47-48. Allah uduzdum! 10 min manat. Dostlar, 15 gün yox, bir ay yatacağım bunların gözünə. 10 min manat sizlə. 10 min, 10 min. Yalan dedim, yalan dedim. 79-cu il.